Salam değerli izleyiciler. Yenə mən İşqırın olaraq Aladdin'də sizləri biraz arxasından yox dostlar. Yine mərkəzdə. Ana yoldan evə kimi 10 saniyəlik məsafədə. Çox gözəl bir yerdə. Marşrut düz məhəllədən keçir. Bu isə obyekt üçün yararlıdır. Gördüyünüz kimi. Setka eləməyin, obyekt eləyin. Vallahi həqiqətən də dəyərli bir yerdir. Evimizin hər bir hissəsinə keçmək mümkündür. 2 sot yarımın içindədir, 3 otaqdan ibarətdir. Qiymət də çox ucuzdur. Həqiqətən də burada torpağın sotu 30 mindir. Hələ 2 sot yarım elə demək olar torpağımız həqiqətən də evimizin bütün otaqlarında xod var və hazırdır. Gir yaşa vəziyyətinə salır. Aşağı mərtəbədə də kombisinə qədər qoyulub. Aşağı mərtəbədə 3 yataq otağı mövcuddur və sanitar qovşaq hissəsi mövcuddur. Keçək ikinci mərtəbə ilə inşallah sizi tanış edək. Daxil olduqda ilk öncə gördüyünüz kimi geniş bir koridor mövcuddur. Çox gözəl bir evdir. Həqiqətən də Allah alana da, satana da xeyir versin. İnşallah ilk öncə tanış olduğumuz belə bir geniş zalımız mövcuddur. Gördüyünüz kimi evimizin dizaynı çox gözəldir. Həqiqətən də ya Allah, bu hissədə yerləşir geniş bir yataq otağı. Otağın ölçüsü kvadratı çox genişdir. Aboyları zövqlə vurulub. Kombisinə qədər tam hazırdır. Və bu hissədə yerləşir sanitar qovşaq hissəsi dostlar. Sonda isə mətbəx hissəsi ilə də tanış olaq inşallah. Geniş bir mətbəx hissəsi mövcuddur. Mətbəx mebelinə qədər qalacaq. Kondisioner qalacaq. Qiyməti 95 minə. Reallı olsa endirim olunacaq. Allah alan da satan da xeyir versin.